30 illik həsrətdən sonra nəhayət Azərbaycan xalqı doğma Şuşasına qovuşdu. Vəhşi ermənilərin xarabalığa qoyduğu bu cənnət məkanı tezliklə abad ediləcək. Big Az xəbər verir ki, sosial şəbəkələrdə bununla bağlı artıq video çarx da hazırlanıb. Videoda Şuşanın 2022-ci il üçün necə dəyişəcəyi təsvir edilir. Köhnə evimizə, yeni Şuşamıza xoş gəldik. Şuşa bizimdir, Şuşa Azərbaycandır.